İsa Sultan Nəcəfquluoğlu Şaxtaxtinski 5 may 1851-ci ildə Azərbaycanın İrəvan şəhərində ziyalı ailəsində doğulmuş, Tiflisdə Realni Gimnaziyanın, Peterburqda Əkinçilik İnstitutunu bitirmişdir. Paris, London və Sürüx institutlarına azad dinləyicisi olmuşdur. Ərəb, fars, qədim türk, rus, alman, fransız dillərini mükəmməl bilmişdir. 1875-ci ildə Tiflisdə jurnalistlik fəaliyyətinə başlamış, Tiflis Vestnik qəzetində şöbə müdiri, Kafqazki Almanaq təsisçisi, nəşri və redaktoru, Türkiyədə Qars qəzetinin əməkdaşı olmuşdur. Bir sıra yazının müəllifidir. İsa Sultan 1865-ci ildə təhsilini təkmilləşdirmək üçün Gürcü maarifçi David Qapyan məktəbinə, 1867-ci ildə isə Tiflis Realni Gimnaziyaya daxil olur. 1871-ci ildə İsa Sultan ikinci təhsil olaraq Sankt-Peterburq Əkinçilik İnstitutuna daxil olur. O, fransız, alman, yunan, latın və ingilis dillərində mükəmməl bilirdi. Təhsilini bitirdikdən sonra isə siyasi-iqtisadi müzakirələri dinləmək üçün London və Parisə yollanır. Təhsilini bitirdikdən sonra 1876-cı ildə Tiflisə qayıdaraq Tiflis Vestnik qəzetində çalışmağa başlayır. İsa Sultan türk dilini mükəmməl bildiyi üçün 1877-ci ildə Türk-Rus müharibəsinin başlaması ilə əlaqədar Qars şəhərinə yollanır. 1 yanvar 1878-ci ildə Qars bölgəsinə nəzarət üçün rəsmi və xüsusi nümayəndə seçilir. 1878-ci ildə o, köhnə Osmanlı hakimiyyəti altında mülkiyyət hüquqlarını və əhalinin öhdəliklərini müəyyənləşdirmə kompensasiyasının sədri təyin edildi. İsa Sultan 1878-ci ilin oktyabr ayında Qars bələdiyyə başçısı oldu. O, 1880-1882-ci illərdə mübahisəli məsələləri həll etmək üçün Ərzuruma səfərə göndərildi. Həmin illərin ən məşhur məsləhətçisi idi. İsa Sultan 1883-cü ilin ömrünün sonuna qədər Qars rayonunun hərbi valisi aparatının rəhbəri təyin edilib və bu vəzifədə ömrünün sonuna qədər fəaliyyət göstərir. İsa Sultan 1885-ci ildə general Allahyar Ağalarovun qızı Səkinə xanımla ailə qurur. Bu evlilikdən 6 qız övladı olur. İsa Sultan Şaxtaxtinski 1894-cü ildə Tiflisdə vəfat etmişdir. Tiflisdə Botanika bağının yaxınlığında yerləşən müsəlman qəbirstanlığında dəfn edilmişdir.